Az öncə düşmənin Hadrut istiqamətində hücuma keçdiyi xəbəri və bir şəhid olduğu xəbərini vermişdik. Yeni məlumatlara əsasən, Xocavəndin Tux kəndi tərəfdən iki şəhidimiz var və bir əskərimiz əsir düşüb. Şəhidin biri yaxınları tərəfindən təsdiqlənib. Digər xəbər isə Azərbaycan ordusunun xüsusi təyinatlı qruplarının əraziyə yollandığı və təmizlik üçün hərbi əməliyyatın başlandığı deyilir. Ən son məlumatlara görə isə düşmənin Hadrut və Tux istiqamətindən etdiyi təxribatlar nəticəsində ordumuzdan 2 şəhid, 5 yaralı və 1 əsir var. Qarşı tərəfdən isə 6 nəfər öldürülüb, 6 nəfər isə əsir götürülüb. Ermənilər qazdıqları iri tünel vasitəsilə diversiya hücumu təşkil ediblər. Hazırda əks antiterror əməliyyatları keçirilir. Qeyd edək ki, bu məlumatların əksərini jurnalist Həbib Müntəzir yayımlayıb.